Salam YouTube, Qrafon online'dır. Gəlin bu dəfə Apple-dan danışaq. Bildiyiniz kimi Apple sentyabrın 7-sində 22-ci ilin ilk payız təqdimatını etdi. Bu təqdimatı hər kəsin gözlədiyini desəm, yəqin ki, yanılmaram. Bu təqdimatı sadə insanlardan başqa iri smartfon istehsalçıları da dörd gözlə gözləyirdi. Apple haqqında kim nə desə də, Apple trend yaradır. Bu təqdimatda da belə oldu. Düşünürəm ki, ardıcıl getsək daha yaxşı olar. Çay, kofe, yemək də nəysə hazırdırsa, mən başladım. Bütün Apple təqdimatlarında olduğu kimi bu təqdimatı da Tim Cook açdı. Apple belə, Apple elə, Apple bu ildə bütün şirkətlərdən üstün oldu və s. Tim Cook daha sonra Apple saatlarının dünyada bir nömrəli ağıllı saatlar olmasından söhbət açdı. Daha sonra Apple Watch'ların hər zaman insan həyatının qurtarması haqqında videoçaq göstərildi. Sonra Didier Kaldbeck Apple saatlarının nə qədər satılması haqqında danışdı. Bu rəqəmlərə görə Apple Watch'un dünyada birinci ağıllı saat olması göstərildi. Ümumiyyətlə bu belədir. Əvvəlki versiyalı Apple saatlarının hələ də rəqibləri yoxdursa, görəsən Apple 8-ci versiya saatlarda hansı yenilikləri təqdim edəcək? Apple saatları ilə bağlı bəzi infosızıntılar öz təsdiqini tapdı. Məsələn, bədən hərarətini ölçən sensor. Amma bu sensor bizim adət etdiyimiz kimi çalışmır. Yəni ki, saat istənilən vaxtı bədən hərarətini göstərmir. Ən azından standart Apple tətbiqlərində bu mümkün deyil. Bədən hərarəti artan zaman saat sizi xəbərdar edəcək. Ola bilsin ki, digər tətbiq istehsalçıları bu sensorun bizim adət etdiyimiz kimi işləməsi üçün öz versiyalarını təqdim edəcəklər. Amma ilkin mərhələdə bu sensor sizə yuxarıda dediyim kimi işləyəcək. Hərarət sensorunun bizim adət etdiyimiz kimi işləməməsinin bir nüansı Apple saatlarının tibbi ləvazimatlar kimi təqdim olunmasının qanunda qadağan olunmasıdır. Davam edək. Apple Watch 8 sizin qəzaya düşüb-düşmədiyinizi analiz edir. Bunun üçün Apple saatları müxtəlif sensorlarla təchiz edilib. Saatda qəzanı analiz edən sensorlar işə düşən kimi SOS rejimi aktivləşir. Yəqin ki, bu funksiya tam olaraq ABŞ və Kanadada işləyəcək. Bütün ağıllı saatların bir problemi olur. O da avtonom işləmə problemi. Apple saatlarında isə bu problem daha qabarıqdır. Elə buna görə də yeni Apple Watch 8 seriyasında bu problem aradan nisbətən qaldırılıb. Artıq Apple Watch 8 adi rejimdə 18 saat, 36 saat aşağı enerji istifadəsi rejimində çalışa bilir. Apple Watch 8 4 rəng palitrasında təqdim olundu və müxtəlif rəngli saat kəmərləri. Apple Watch 8 GPS versiyalı $399, GPS plus mobil şəbəkə versiya $499 başlayan qiymətlərlə bazara təqdim olundu. Təqdimatdan əvvəl bir çoxları Apple Watch SE2 saatlarını gözləyirdi və Apple bu versiyalı saatları təqdim etdi. Əlbəttə ki, yeni SE saatları adi versiyalardan çox fərqlənir. Amma keçənki satışlar bu versiya saatlara tələbatın çox olmasını göstərdi. Bununla Apple saatlarının təqdimatı bitmədi. Təqdimatdan əvvəlki infosuzuntularda Apple-ın yeni saat təqdim edəcəyi deyilirdi. Hər kəs Apple Watch Pro-nu gözləyirdi. Apple saat segmentinin yeni qadjetini təqdim etdi, amma Pro yox. Apple saatlarının ən top versiyası Apple Watch Ultra oldu. Mən bilmirəm ki, Apple niyə öz ampulasından qırağa çıxdı. Amma nə isə, Ultra deməli Ultra. Apple Watch Ultra'da korpus titandandır. Şüşəsi sapfirdəndir. Bu saatlar bir zaryadkada 36 saat işləyə bilir. Bu göstərici enerjiya qənaət rejimində isə 60 saata bərabərdir. Güclü səslənən spikerlə bu saat təchiz edilib. Mikrofon və WA100 sudan qoruma sistemi bu saatda var. Suya dalma sensoru daha düzgün GPS təchizatlı Apple Watch Ultra'nın ekran parlaqlığı 2000 nitə bərabərdir. Belə funksional saatın qiyməti infosuzuntularda deyildiyi kimi $1000 yox, $800 təşkil edir. Bu saatda siz hər hansı yerə getdikdə istədiyiniz yerdə işarə qoya bilərsiniz. Yəni ki, məsələn siz işarə qoyduğunuz yerdən çox aralanaraq assanız, bu saat vasitəsilə həmən işarələdiyiniz yerə asanlıqla qayıda biləcəksiniz. Apple Watch Ultra 23 sentyabrdan satışda olacaq. Saatlardan sonra isə AirPods Pro 2 təqdim olundu. Bu qulacıqlar Apple H2 çipi ilə təchiz olunub. AirPods Pro 2 adaptiv şəffaflıq funksiyalıdır. Artıq səslərin boğulması 2 dəfə artırılıb. İndi bu qulacıqların komplektində 4 ölçüdə ambuşurlar var.
AirPods Pro 2 indi bir zaryadkada 6 saat işləyə bilir. Case-lə isə 30 saata kimi. Daha bir yenilik isə AirPods Pro 2 case-i səs dinamiki ilə təchiz edilib. Bu səs dinamiki lokator tətbiqi vasitəsilə qulaqcıqların daha rahat tapmaq üçün istifadə olunur. AirPods Pro 2 249 dollara 23 sentyabrdan satışda olacaq. İndi isə keçdik təqdimatın əsas hissəsinə. Təqdimatın bu hissəsini keçən ilin sentyabr ayından gözləyənlər var ha. Keçən il olduğu kimi yeni iPhone seriyasına 4 smartfon daxil oldu. iPhone 14, 14 Plus, 14 Pro və 14 Pro Max. Deyəcəksiniz, bəs iPhone 14 mini hanı? Bu dəfə mini versiyadan imtina edilib. Əvvəlki versiyalardan görünür ki, mini versiya heç kimə lazım deyil. Amma Plus versiyası geri qayıtdı. Plus versiya iPhone 8 versiyasından sonra olmamışdı. Adi iPhone 14 6.1, Plus versiyası isə 6.7 inçlik keramik şild örtüklü OLED displey ilə təchiz edilib. Ekran parlaqlığı 1200 nitə bərabərdir. Bu versiyada yenilənmiş A15 Bionic prosesorundan istifadə olunub. İndi A15 Bionic 5 nüvəlidir. Kameralarda dəyişdirilib. Frontal kamera avtofokuslu olub, üstlənmə sistemi daha cəld işləyir. Kamera stabilizasiyası yenilənib. Apple Watch 8-də olan qəza sensorları ilə iPhone 14 seriyası təchiz edilib. Daha bir yenilik isə peykə qoşulma funksiyasıdır. Amma hamının gözlədiyi kimi peyk vasitəsilə zənglər edə bilməsi funksiyası deyil. Məsələn, şəbəkə olmayan yerdə iPhone 14 istifadə edən insan qəzaya düşərsə, həmin insan peyk vasitəsilə SOS siqnalı göndərə bilər. Bu funksiya yenə də ancaq ABŞ-da və Kanadada hələ ki işləyəcək. Apple'ın sözlərinə görə peyk ilə smartfonun əlaqəsi cəld baş verir. 15 saniyədən 2 dəqiqəyə kimi. İndi isə iPhone 14 seriyasının daha bir yeniliyindən danışam. Esimlə bağlı videoda demişdim ki, bir müddətdən sonra fiziki sim kartlar tarixə çevriləcək. Apple artıq bu istiqamətdə ilk addımı atdı. ABŞ bazarı üçün istehsal olunan smartfonlar ancaq esim dəstəkli olacaq. Yəni ki, fiziki sim kart slotu olmayacaq. Adi iPhone 14 799, 14 Plus 899 dollardan başlayan qiymətlərlə satılacaq. iPhone 14 16 sentyabr, Plus modeli isə 7 oktyabr tarixində satışa çıxarılacaq. İndi isə ən maraqlı iPhone-ların vaxtı gəlib çatdı. 14 və 14 Plus-larda o qədər də yenilik olmadı. Amma Pro modellərdə isə Pro versiya çəhrayı rəngli iPhone-la təqdim olundu. Pro versiyalı iPhone-ların əsas fişkası isə yeni kamera kəsiyi oldu. Infosıntılarda kamera modullarının belə olması artıq deyilmişdi və hətta göstərilmişdi. Amma Apple-ın bu kəsiyin hansı ssenarilərlə işləməsini heç kim bilmirdi. Apple burada da təəccübləndirdi. iPhone 10 dövründən Apple demək olar ki, heç nə ilə təəccübləndirə bilmirdi. Bu dəfə isə Apple, nə bilim, bu mənim üçün innovativ görsəndi. Siz deyin, buna innovasiya demək olar, ya yox? Yeni kamera kəsiyini Apple Dynamic Island, yəni dinamik ada adlandırdı və bütün funksionallığı Apple bu ada üzərində qurdu. Dinamik ada altında Face ID sensorları və frontal kamera yerləşdirilib. Sizə onu da deyim ki, Apple bu kəsiyin istifadə proqram kodlarını Xcode'da yerləşdirib. Bu isə o deməkdir ki, iPhone proqram tərtibatçıları dinamik adanı istədikləri kimi istifadə edə biləcəklər. Pro versiyaların ekranları adi 14-lərin ölçülərindədir. 6.1 və 6.7 inç. Pro versiyaların ekranı tamamilə yenilənib. Ekran parlaqlığı 2000 nitə bərabərdir. Ekran çərçivələri azaldılıb və bir də Always On Display funksiyası. Burada olan Always On, Android smartfonlarında olandan tam fərqlənir. Android devicelarında ekran tam qaralır və 3-4 widget ekranda hər zaman görsənir. Apple versiyasında isə ekran tezliyi 1 Hz-ə kimi düşür. Ekran solur və ən əsası isə ekranda olan bütün elementlər görsənir. Yeni iPhone 14 Pro versiyalarında isə A16 Bionic prosesorundan istifadə olunub. A16 Bionic prosesoru 4 nanometrlik tek proses strukturunda hazırlanıb. İndiki dövrdə bütün smartfon industriyasında olan ən güclü prosesor A16 Bionic oldu. Daha sonra isə yenilənmiş kameradan danışıldı. Yeni kamera sensoru 1.5 dəfə əvvəlkindən böyüdülüb. Sensorun icazəsi isə 48 megapiksel olub. Bu sensor vasitəsilə yeni iPhone 14 Pro'larda 2 qat optik zoom mümkün olub. Kamera fıspışqası yenilənib. Makro rejim yenilənib. 48 megapiksel ancaq ProRAW və ProRes rejimində mümkün olacaq. Standart rejimdə isə 4 pikselin binningindən istifadə olunacaq. Nəticədə isə 12 megapiksellik şəkillər yaranacaq. Texniki cəhətdən yeniliklər bunlar oldu. İndi isə əsas məsələ. İnfosıntılarda yeni iPhone-ların qiymətinin Apple-ın artıracağı deyilirdi.
Amma bu baş vermədi. Yeni iPhone-lar keçən ilki iPhone 13-lərin qiymətinə təqdim olundu. iPhone 14 Pro $1000-dan, 14 Pro Max isə $1100-dan başlayan qiymətlərlə satılacaq. Pro versiya iPhone-lar 16 sentyabrdan satışda olacaq. Bununla da Apple təqdimatı sona çatdı. Bu təqdimat çox maraqlı oldu. Yəni Apple saatları və Pro versiyalı iPhone 14-lər. iPhone onların dövründən indiyənə kimi belə təqdimat mən görməmişdim. Yəni mənim üçün çox maraqlı oldu. Siz deyin, sizə maraqlı oldu ya yox? Maraqlı videonu öz layıqlarınızla dəyərləndirsəniz bizə çox xoş olacaq. Kanala abunə olmağı unutmursunuz. Bir də sizin hər birinizi Qrafonun digər sosial şəbəkələrində olan səhifələrinə dəvət edirəm. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmayın.